Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Lənkəranda narkotiklərin qanunsuz dövriyyəsinə qarşı silsilə əməliyyatlar keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan verilən məlumata görə, Lənkəran şəhər polis şöbəsinin əməkdaşları tərəfindən daxil olmuş məlumatlar əsasında keçirilmiş əməliyyat tədbirləri nəticəsində son 10 gün ərzində rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən 22 nəfər saxlanılıb. Şəxsi axtarış zamanı onlardan hazır bükümlərdə qablaşdırılmış ümumilikdə külli miqdarda narkotik maddə aşkar edilərək götürülüb. Faktlarla bağlı Lənkəran şəhər polis şöbəsində zəruri istintak və əməliyyat axtarış tədbirləri davam etdirilir. Saxlanılan şəxslərin cinayəti polis əməkdaşları tərəfindən mübarizə tədbirləri davam etdirilir.